Bizi izleyen herkese Allah'ın salamı olsun. Bu günleri yeni bir videola karşınızdayız. Sessiz bir video olacak. Bu günü Ömer'e həsr eləmişik. Ömer'in ad günüdür. Kanalımıza abone olmayan əzizlərimiz kanalımıza abone olup zəng butonunu atmanızı xahiş edirik ki, anında videolarımızdan xəbərdar ola biləsiniz. Öncəliklə hər kəsə təşəkkür edirəm. Bəyənsəniz beğeni düyməsini də basmağı unutmayın. İyi ki varsın, iyi ki doğdun.